Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xankəndi xəlfəli turşu su yolunda ermənilərin törətdiyi təxribatdan sonra Xankəndində ciddi təşviş yaşanır. Oxu24.com publikasiya istinadən xəbər verir ki, Hraprak nəşri separatçıların Bakıya təslim olmaq istəklərini olduğunu yazır. Məsələ ondadır ki, Martın 1-də Xocalıda keçirilən görüş ermənilərə konstruktiv görüş kimi təqdim olundu və qeyd olundu ki, yaxın günlərdə nəticəsi olacaq. Əslində isə həmin görüşdə Bakı inteqrasiya prosesinin alternativinin olmadığını, Laçın yolunda nəzarət məntəqəsinin qurulmasını alternativ yollardan istifadəyə imkan verməyəcəyini bildirib. Nəşr mənbələrinə istinadən yazır ki, həmin görüşdən sonra Arayik, Arturyan və dəstəsi Bakının şərtlərini qəbul etmək, təslim olmaq haqda müzakirələr aparıb. Lakin Ermənistanda müxalifət qüvvələr ona geri çəkilməməklə bağlı təzyiq edib. Bildiriblər ki, belə bir addım kütləvi etirazla qarşılanacaq. Arayik bundan sonra fikrindən daşınıb. Məhz buna görə Azərbaycan tərəfi Laçın yoluna alternativ olan torpaq yolun bağlanması qərarını verib. Silahlı insident də buna görə yaşanıb.